Birinci raket düşəndə özüm attım çölə, dönərxanada idim. Gördüm ayağımdan qan axır, yeriyə bilmirəm. Sürünə-sürünə getdim, dostum qaça-qaça yanıma gəldi. Qucağına alıb məni zirzəmi yaparmaq istədi. Qəfil ikinci raket 10 metr məsafədə qarşımıza düşdü. Onun zərbəsi məni kənara tulladı. Bu vaxt gördüm ki, qolumu hiss eləmirəm. Qoluma qəlpə dolub, qolum qırılıb. Uzanıb bu vəziyyətdə də qaldım. Sonra bir də baxdım ki, xəstəxanadayam. Bunu erməni silahlı birləşmələrinin Bərdə şəhərinə atdığı raket nəticəsində yaralanan və hazırda xəstəxanada müalicə alan Əliyev Elvin İlgiz oğlu deyib. 16 yaşlı Elvin bildirib ki, Allah əsgərlərimizin canını sağ eləsin. Əsas onlardır. Mən sağalıb yenidən normal həyata qayıdacağım. Hərbi aparsalar gedib özüm qisasımı alardım. Amma 16 yaşım var.